Hər gün saatlarla telefonda asılı vəziyyətdə qalmaq bədənə və psixi sağlamlığa zərər verə bilər. Ekspertlərin sözlərinə görə, telefonda uzun müddət vaxt keçirmək sadəcə göz yorğunluğu ilə bitmir. Orqanizmdə xroniki xəstəliklərə və həyat keyfiyyətinin pisləşməsinə gətirib çıxaran ciddi dəyişikliklərə səbəb ola bilər. Ən geniş yayılmış fiziki problemlərdən biri əyilən baş sindromudur. Telefon ekranına baxarkən başımız irəli əyilir. Başın çəkisi 4-5 kiloqram olsa da 15 dərəcə əyildikdə boyuna düşən yük 12 kiloqram, 60 dərəcə bucaq altında isə 22 kiloqrama qədər artır. Bu yüklənmə boyun, çiyin və yuxarı kürək əzələlərini həddindən artıq gərginləşdirir. Nəticədə xroniki ağrılar, spazmlar, onurğa degenerasiyası yaranır. Telefon ekranları həm də mavi işıq yayır. Bu işıq və uzun müddətli yaxın məsafəyə baxış, eləcə də azalmış göz qırpılma tezliyi görmə problemlərinə yol açır. Həmçinin koqnitiv funksiyaların zəifləməsinə, xroniki yorğunluğa və yuxusuzluğa gətirib çıxarır. Mütəxəssislər bildirirlər ki, oturaraq və ya uzanaraq keçən saatlar hərəkətsizliyə, bu da öz növbəsində artıq çəkiyə, piylənməyə, ikinci tip diabet və ürək-damar xəstəliklərinə yol açır.